Salam, hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsi Qurtuluş 96 yaşayış kompleksində yeni mənzilimiz satışa çıxıb. Mənzilimiz 6 mərtəbə, yəni 5-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 97 kvadrat metrdir. Mənzilimiz çox gözəl zövqlə təmir olunub, keyfiyyətli qapılar. Bahalı aboy, gözəl təmir, gözəl mətbəx mebeli. Belə bir gözəl eyvanı var. Mənzilimizin yaxınlaşdan 30 yana panoraması da var. Gördüyünüz kimi çox geniş xolu var. Bura mənzilimizin uşaq otağıdır. Gördüyünüz kimi geniş, rahat, çox səliqəli təmir olunub. Sanitar qovşaqları ayrı-ayrıdır. Asma tavan, tiopli pol. Asma tavan. Daha belə bir yataq otağımız var. Gördüyünüz kimi kondisioneri də var. Mənzilimizin bir daha üstünlüyü var ki, mənzilimiz cənuba baxır, yəni gün çıxana baxır. Çox gözəl zövqlə təmir olunub. Abunə olmağı unutmayın.